olaylarını anamız özsüdüyle içeriz ruhumuza bu dilde gire gire. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil birbirimizle ehd-i peymanımızdır. Bu dil tanıtmış bize bu dünyada her şeyi. Bu dil ecdadımızın bize miras verdiği kıymetli hazinedir. Onu gözlerimiz tek koruyup nesillere bir de hediye bilek. Bizim uca dağların sonsuz ezemetinden, yatağına sığmayan çayların iddetinden, bu torpaktan, bu yerden, elin bağrından kopan yanıklı nağmelerden, güllerin renklerinden, çiçeklerin iyinden, Nil düzünün, Muğan'ın sonsuz genişliğinden, ak saçlı babaların neklinden, kemalından, düşmen üstüne tuman o Fırat'ın dalından kopan sesten yarandın. Sen halkımın aldığı ilk nefesten yarandın. Ana dilim, sendedir halkın nekli, hikmeti. Ərəb oğlu Məcnunun dərdi səndə dil açmış, ürəklərə yol açan Füzulinin sənəti. Ey dilim, qüdrətinlə dünyalara yol açmış, səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi maraqlanır. Səndə neçə min illik mənim mədəniyyətim, şan şöhrətim saxlanır. Mənim adım sanımsan, namusum, vicdanımsan. Ey öz doğma dilində danışmağa ar bilən patronlu ədəbatlar, qəlbinizə oxşanır qoşmalar, telli sazlar. Bunlar qoy mənim olsun.